Hərbi qulluqçuların formalaşmış təcrübəsindən daha uzun müddət istifadə etmək məqsədi ilə hərbi qulluqçu kimi pensiyaya çıxmaq üçün minimum xidmət keçmə tələbi artırılır. Bu Milli Məclis Ötənjün çətinlikləri əsasında müzakirəyə çıxarılan hərbi qulluqçuların statusu haqqında, hərbi xidmət keçmə haqqında əsasnamənin təsdiq edilməsi barədə, əmək pensiyaları haqqında və hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikasının qanunlarında dəyişiklik edilməsi barədə qanun layihəsində ikisini tapıb. Layihəyə qeyd edilib ki, Hazırlanmasına dövlət tərəfindən zaman və resurs sərf edilmiş hərbi qulluqçuların formalaşmış təcrübəsindən daha uzun müddət istifadə etməmək məqsədi ilə hərbi qulluqçu kimi pensiyaya çıxmaq üçün minimum xidmət keçmə tələbinin 20 təqvim ilindən 25 təqvim ilinə çatdırılması təklif olunur. Qeyd olunan dəyişiklik hərbi qulluqçuların pensiya təminatında hər hansı azalmanı istisna etməklə bir sıra qurumların hərbi qulluqçularının pensiya təminatında artımınıza zərərdur. Layihəyə səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edilib.